Bəs o ağaçları kəsib, onları baqqalxanaya keçirdənlər, onlar bu vətəndaş, bu ölkəyə bəyanət etməyiblərmi? Ancaq o kəsilən ağaçları indi bərpa etmək çətindir. Onlar hesab edin ki, mənim balalarımın başını kəsiblər. Onlar gərək Haqq Ədalət Məhkəməsi qarşısında cavab versinlər. Orada gəlib o baqqal, dükanları salanlar, orada gəlib özlərinə xüsusi müşkət salanlar, onların hasını dağıtmaq lazımdır, qovmaq lazımdır, uçurtmaq lazımdır. Kanalımıza müraciət edən Sabirabad rayon sakini Abuzər Əhədov bildirir ki, rayonda ağaclar qanunsuz olaraq kəsilir. Əlavə edir ki, aidiyyatı qurumdan ağacların quruması ilə bağlı saxta sənəd alınıb. Şikayətçi deyir ki, daha sonra kəsilən ağaclar olan bir sıra hissələr metlaq örtüklə bağlanıb. Ətraflı öz dilindən dinləyək. Mən Əhədov Abuzər Fərrixoğlu, Sabirabad rayon Şəhriyar kəndindənəm. Dönün saat təhsilli Aqsaqqal Ziyaliyəm 74 yaşım var. Yaranan gündən mən ədalətsizliyi həzm elə bilməmişəm. Daima mübarizə aparmışam. Keçmişdə elədiklərimi danışanda YouTube kanalı çox uzun uzadı cəmaatın başını ağrıtmaq istəmirəm. Fəaliyyətimi 99% bilir YouTube kanalında. Başqa yerimizdə çıxışımız yoxdur. Prezidentə ərzək şikayətlərimiz baxmırlar. Heç bir nazir, heç bir strukturlar 520, 70 telegramı, 14 tane telegramı çıxış eləmişəm. Baxan olmayıb, qoymayınlar prezident bilə. Əgər bu vəzifə tutmuşsunuz, ay Dağmışlar naziri, ay prokuror, ay dövlətin bütün personları, Prezidentdən aşağı cəmaat sizdən imdad dilir. Prezidentin işi çoxdur. Bütün işlərə prezidentin vaxtı yoxdur müdaxilə eləyə. Sizə olunan müraciətin arxasında hər bir ailə faciəsi durur, hər bir insan durur. Və sizin kimi ali təhsili, dörd ixtisas təhsilli ziyalı durur. Mən sizə etdiyim müraciətlərin birinə baxmırsınız. Mən şikayət edirəm. Rayon prokurorundan, rayon başçıdan və baxılmaq üçün onun öz icrasına göndərirsiniz. O bir anda bilişir, bizim belimizdə ot yandırır. Axı qanunçulda, konstitusiyada düzdür. Mən şikayət etdiyim öz üstünə siz ünvanlayasınız. Bu nə deməkdir? Bu dövləti hara aparırsınız? Bunun quranların da biri mənəm. Mən dörd dənə Naxçıvana getmişəm. Mən Bahar Muradova ilə Qaçqınlar şəhərdə Dubinka ilə o vaxtı polislər döydüm məni, mən yaman gündə, büyün də malıcı olmuram. Məni müxalifət lənətləyirdi, nə ağlayırsən, öz qurduğun hakimiyyətdir. Belə qurmuşduq, belə biz hakimiyyət qurmuşduq, siz şikayətə baxmayasınız, insanları incidəsiniz, insanların haqqını tapdalayasınız, özlə var dövlət toplayasınız, özlə olmadır. Bu nə deməkdir insan amiri yoxdur bu indiki demirdə. Bu prezidenti niyə qoymuşsunuz demə? Niyə prezidentə əngəl yaradırsınız? Niyə prezidentin bütün cəmaatın hər şeyi birinci şəxsdən incir cəmaat? Siz salırsınız incir prezidentdən cəmaatı. Nə üçün baxmışsınız? Mən sizə şikayət edəmişəm, narkomaniya ilə, əxlaqsız yuvaqları ilə müraciət etdiyimə görə başçının və digər prokurorun, matonun, heç biz onların gözü ağrıyır, məni aradan götürmək istəyirlər, məni susturmaq istəyirlər. Mənim qapımı adam göndərib, öz qohumumu savaşmışım, eləmişim, bir də barışmışım. Lakin prokuror başçı əl çəkmir, qoymir bir, mənim o eləmədik şeylərə görə ki, uşağım mənim, heç biri anlaqsız olub, ikinci qurbəlindir, heç orada olmayıb, onu da gəlməliyiblər. Bugün mən hər yerə imdad diləmişəm, imdad diləyirəm, şikayətimə baxmırlar. Əgər cinayətsə, doğrudan bu cinayətdirsə, başçı minlərlə ağacı kəstirib, şam ağacı su saxlatdırıb iki il, onun 5-6-sı quruyub, fəlakət olub, bomba düşmüş Sabirabada, minlərlə ağac quruyar, ekologiyadan saxta sənət alıb, doğratdırıb, taxtanın bu fırkanı olan 500 manat olub, sattırıb taxtanın və gecə ilə
Bazı yerlerin 99% geceyle kafirleştirip izi itirip bu çok sayılı cinayetlerle hiç kimi saymırlar. Girin otağına saat 9'dan 16'ya kimi katibesi de verdi koç fındık ye içeride. Yalnız onun yanına birinci babın çölde onun bütün kanun işlerini hayata kesilmeye hesel hesel oradan başka hiç kim giremez onu tarla. Böyle iş sulubu olan, işe gedenden çıkandan başına kadar. Kimi gör onu var yokun sömürüzüne, cumhur kırmağa. Böyle Allahsızlık olan, böyle hükümetsizlik olan, bu Allahsızlık, hükümetsizlik ne vaka kadar devam edecek. Bakın biz, biz de insanız, biz de yaşamak isteyelim. Ahri yoktu zulmü çağırın. Zulm eyleyen zulm ahra sen gitmez. Ben öyle benzi bir şey diyorlar. Ne için benim babalarımı hepsi ettirmek isteyin. Ben değilim narkomaneni yıkıştırın bizim rayonlar. Ahlaksız yuvarı ayak açım dedi. Ben değilim zendeleyin başçı meleki. Sen trafiyonun reisin. Köyüne değilsen olanı sen oğlanları o torba tikirler. Bir neçe defa. Böyle iş olan. Ne istersen, sen pul kazanmak istersen, ben de götürelim mi, hazmeleyebilmem. Gelmişsiniz, düz işleyesiniz, düz işler. Yok, dağınız kağıda koymuşsun. Ben dözebilmem. Ben bu şeyle hazmeleyebilmem. Size değilim, bu devleti kuranlardan benim de hukukum var. Prezidenti engel yaratmayın. İsteyebilmiş, isteyebilmişsin, kuttun, doğru. Evden ödüleyen çıkın gelin, başkası gelsin, bekemizin kaydımıza kalan. Niye sesine ses vermişsin? Ben Erdoğan'a kadar, İmran Khan'a kadar bütün instansiyelere müracaat etmişim. Hele bir dahi bir kuyuya atırsan. Akı böyle de olmaz. Bu kayış edeyim. Benim müracaatimi yerden koymayın. Ben belki de ağır emeliyat geçireceğim, büyük seriye böleceğim. Adam benim 20 lata atmışım, 4 tane evladım var. Onlar kalır. Onlar belki mecbur Avrupa'sı varsa kadar benim hakkımı talep edecek. Ele ben böyle döndüm, böyle aile.